Baku TV'yə əlimem, hər vaxtınız xeyirli olsun. Bir sualım olacaq sizə. Sabiq nazir kimi və hal-hazırda amma Milli Elmlər Akademiyasını İdarə Etmə Sistemləri İnstitutunun baş direktorisiniz. Bu dövrdəki fəaliyyətinizi ümumiyyətlə dəyərləndirsəz, hər iki dövrdə necə qiymətləndirirsiniz? Keçmiş dövrü və bugünkü dövrünüzü, buyurun. Mənə elə gəlir ki, bu iki dövr bir-birini tamamlayır. Çünki bilirsiniz, indiki vaxtda elmin inkişafı üçün tamamilə yeni model baxılır. Yəni, bu gün dövlət, özəl, akademik təşkilatların bircə əməkdaşlığı olan çərçivədə daha elmi fəaliyyəti yaxşı aparmaq olar, daha da böyük nəticələr almaq olar. Bəs nazirlik dönəminizi necə qiymətləndirirsiniz? Nazir olduğunuz dönəmi, indiki dönəmdən müqayisəni. Bu dönəminizi bildim. Bir sabiq nazir olmuşsunuz, yəni nazir kimi fəaliyyət göstərmişsiniz. O fəaliyyətinizi necə dəyərləndirirsiniz, şəxsən özünüz? O mənim fəaliyyətimi yəqin ki, cəmiyyət, siz ətrafdaşlar qiymət versə daha yaxşı olar. Özüm çalışmışam ki, həmişə qarşımda qoyulan vəzifələri yerinə yetirəm. İşlədiyim vaxtı beynəlxalq təşkilatların verdiyi qiymətlərə əsaslansaq, adətən onlar verirlər belə qiymətləri. Ortadan yuxarı belə qiymətləndirirəm. Bilmirəm, siz necə qiymətləndirirsiniz?